Bağışlayan və mehriban Allahın adıyla hər kəsi salamlayıram. Əziz dostlar, bu günləri elektron yaddaş ilə insan beyni arasında müqayisə apararaq tövhidə işarə etmək istəyirəm. Əziz izləyicilər, elektron beyin qəribə bir sənət kimi hesab edilir. Çünki onu əldə edən hər bir müəssisə yüzlərlə mühasibin iş funksiyasını yerinə yetirir. Təsəvvür edin ki, ölkənin minlərlə müsabiqə, imtihan vərəqləri onun vasitəsilə səhvsiz olaraq yoxlanılır. Əgər müəyyən bir gəminin adını yazıb bu elektron maşına təhvil versək, çox qısa bir müddətdə həmin gəminin tam tutum və yanacaq miqdarını, hətta gəmi kapitanının adını, bir sözlə bütün taktiki və texniki xüsusiyyətləri çap edərək bir neçə nüsxə şəklində öhdəmizə verər. Hətta əgər bu maşına bir adanın xəritəsini çəkmək əmri verilsə, dərhal gözəl, səhvsiz və bütün xüsusiyyətləri ilə çəkib bir neçə nüsxədə təhvil verər. Əziz izləyicilər, bu möcüzə göstərən texnika bütün bu üstünlükləri ilə yalnız insan beyninin öncədən cavablandırmış olduğu sualların öhdəsindən gələ bilər. Əgər elektron maşın gəminin xüsusiyyətləri haqqında məlumat verə bilirsə, bu ona görədir ki, bütün bu məlumatlar öncədən bir kaset şəklində maşının yaddaşına ötürülübdür. Bu maşının sürətinə baxmayaraq, heç bir kəşf və ixtira qüdrətinə malik deyil. Bu süni beynin əzəməti, ixtira ocağı olan insan beynin əzəməti qarşısında heç nə sayılır. Ancaq eyni zamanda bu elektron beyin bizə tövhid haqqında dərs verir. Əgər bu süni beynin alimə, mühəndisə və s. ehtiyac varsa, deyə bilərik ki, bütün böyük insanların beyinləri hikmətli və qüdrətli Allaha ehtiyacsızdırlar. Əziz dostlar, bugünkü mövzumuz bu qədər. Gələcək videomuzda görüşmək ümidi ilə.